Hər kəsə salam. Ülkəli mətbəxinə xoş gəlmisiniz. Bu gün sizə bax belə gözəl görünüşlü, bayramlarda, ad günlərində hazırlanan mandarin salatı reseptini təqdim edəcəm. Tərkibi çox sadə ərzaqlardan ibarətdir. 1/2 kq kök, 100 qram halland pendiri, 2 diş sarmsaq, bir qədər şüyüd, bir ədəd fili, 3 qaynamış yumurta. 3 qaşıq mayonez və zövqə görə duz istiyiniz götürülür. Əvvəlcəsin qaynatdığım fileni xırda-xırda doğrayıram. Dəyək bir qab götürüb doğradığım fileni bura əlavə edirəm. Göyrtünü də xırda-xırda doğrayıb bir kənara qoyuram. Deməli bu zövqə görə də istəsəz əlavə etməyə bilərsiniz. Qalın ərzaqları süt keçin çox xırda gözünə keçirirəm. Deməli yumurtanı, Holland pendirini və sarımsağı sürtgəcə keçirirəm, həmin bu qaba əlavə edirəm. Üzərinə xırda doğradığım şüyüdü də əlavə edirəm. Zövqə görə duz, istiot qatıb bir qədər qarışdırıram və mayonezi də 3 qaşıq mayonez də bura əlavə edib yaxşıca qarışdırıram. Mayonez çox əlavə eləmək lazım deyil. Əsas odur ki, bir qədər tərkibi bir qədər bir-birinə qarışsın. Bir-bir qarışmandı, onu kənara qoyub indi kökü yenə də sürtgəcin xırda gözünə keçirirəm. Və görürsüz ki, bir qədər susalib. İndi mən onu sıxmaqım. Bax, belə sıxıram. Fökül suyunu mən lazım olmayacaq və onu mən tullayacam və bir kənara qoyuram tiki. İndi isə bax bu içliyi, alma azcaq su əlavə edərək bir balaca topa şəklində salıram. İndi isə salatımıza manzarin formasını vermək üçün streçi bax belə masanın üzərinə sərərəm və bir qaşıq yarım həcmdə kökü götürüb streçin üzərinə qoyuram və onu bax beləcə yayıram. Eləmək lazımdır ki, o topaları tamamilə örtsün. Və içlikdən ortaya qoyuram. İndi isə onu bax bir az streçlə bükürəm. Gördüyünüz kimi bax streçim belə ağzını vururam və bir kənara qoyuram. Am bu digərini göstərərəm. O da bax belə həmin formada əlimlə yayıram çətin bir şeydir. Demə, əyilməliyəm ki, demə, hər tərəfini tutsun. Bütün təpalara bax deyəcək bükürəm, ağzını bağlayıram. Görsə əlmi çatmadığının üzərinə bir qədər kök əlavə edib, yəni də vururam. Belə 6 dənə mandarininiz alındı. Məl birinə kök tam çatmadı. Siz də gedər, kökü artıq eləyirsiz, amma yenə də onu büküb qoyuram soyuducuya. Bir gecə qaldı və səhər gün açıram. Baxdınızsınız nə qəşəng alınmış. Bütöv dağılmır, eləmir və mən onları əsl mandarin şəklə vermək üçün üzərinə yarpaq qoyuram. Gördüyünüz kimi elə çətin bir proses deyil, asandır, e, görünüşdə çox gözəldir, süfrələrin bəzəyidir. İndi kəsəcəm. Baxın, içərisi çox gözəl görsənir, dadı çox qəşəng alınır. Siz də hazırlayın, nuş olsun. Bəyəndinizsə like edib abunə olmağı unutmayın.